Bəsti xanım ilk dəfə mənim verilişimə gələndə ona demişdim ki, sizdən qorxuram. İstəyirəm həm söhbətimə ərkim çatsın. Amma deyirdim elə söz deyərəm, birdən Bəsti xanımın xətrinə dəyər. Ehtiyat edirdim. Bunu Bəsti xanıma deyəndə o mənə səmimiyyəti çox sevdiyini söylədi. Bu sözləri Elgizlə izlə verilişində əməkdar artist Bəsti Sevdiyeva ilə danışarkən aparıcı Elgiz Əkbər deyib. Aparıcı Elgiz Əkbər Bəsti Sevdiyevanın ayağının sağalması üçün ona müraciət etdiyini bildirib. Son anda ayağımı verilişində ki həkimə həvalə edirəm, söylədi. Mən dedim, vay, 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 Allah göstərməsin, Bəsti xanımın ayağında bir problem yarana, o sağalmaya. Həkimə zəng etdim, o da Bəsti xanımı sağlamlığına qovuşduracağını vurguladı. Bir müddət keçəndən sonra gördüm ki, Bəsti xanım zəng edir. Qorxa-qorxa götürdüm. İlk sözü, Allah balanı min budaq eləsin, oldu. Bizim Bəsti xanım kimi dəyərli sənətkarlarımız müraciət edəndə bu məni çox sevindirir.